Ağstafa rayon icra hakimiyyəti başçısının Həsən Su kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin vəzifə səlahiyyətlərindən sui-istifadə etməsi faktı aşkar edilib. Ağstafa rayon prokurorluğundan verilən məlumata görə, rayon icra hakimiyyəti başçısının Həsən Su kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Vəliyev vəkil Səfəroğlunun qanunsuz əməlləri ilə bağlı Ağstafa rayon prokurorluğuna daxil olan vətəndaş müraciəti əsasında aparılan araşdırma nəticəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Aparılan istintaq zamanı vəkil Vəliyev vəzifə səlahiyyətlərindən sui-istifadə edərək vətəndaşların 2019-cu ilin fevral ayından Dost İş Mərkəzi MMC-də sosial işçi kimi qeydiyyata alınmasına, işə gəlmədikləri halda işə davamiyyət cədvəllərində bilə-bilə yalan məlumatlar daxil edərək imzası və nümayəndəliyin möhürü ilə təsdiq etmə yolu ilə vəzifə saxtakarlığı etməsinə, onların adına olan əmək haqqı kartlarını özündə saxlamaqla 2019-cu ilin fevral ayından 2020-ci ilin dekabr ayına qədər ümumilikdə 7900 manat məbləğində pul vəsaitini ələ keçirməsinə əsaslı şübhələr müəyyən edilib. 30 aprel 2021-ci il tarixdə Vəliyev vəkil Səfəroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə 313 vəzifə saxtakarlığı 178.2.3 dələduzluq şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etməklə törədildikdə və 178.2.4 dələduzluq xeyli miqdarda ziyan vurmaqla törədildiyi ilə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir.